Hər vaxtınız xeyir dostlar, Şuşadan hər kəsə salamlar. Bugün yanvar ayının 15-i, aksiyanın 35-ci günüdür. Hazırda aksiya davam edir. Şuşadan keçən Xankəndi Laçın yolunda gecədən səhərə qədər aksiya iştirakçıları həmişə olduğu kimi dəyişməz olaraq müxtəlif şüarlar səsləndiriblər. Onlar dünya ictimaiyyətini, ekologiyanı qorumağa çağırıblar. Bugün isə səhər saatlarında Beynəlxalq Qızılxaç Komitəsinə məxsus daha 5 avtomobil aksiya ərazisindən manisiz şəkildə hərəkət edib. Həmin avtomobillər Xankəndindən Laçın istiqamətinə keçid edibdir. Beynəlxalq təşkilata məxsus avtomobillərin içərisində isə erməni ailəsi vardı və ehtimal edilir ki, həmin ailələr Xankəndindən Ermənistana aparılır. Bundan başqa bugün Rusiya sülh məramlarına məxsus daha 11 avtomobil Xankəndindən Laçın istiqamətinə manisiz şəkildə hərəkət edib. Onu da qeyd edim ki, ötən gün, yəni yanvar ayının 14-də həm Rusiya sülh məramlarına, həm də Beynəlxalq Qızılxaç Komitəsinə məxsus ümumilikdə 33 avtomobil hər iki istiqamətdə manisiz şəkildə hərəkət edibdir. Bugün isə Şuşada gördüyünüz kimi hava günəşlidir, lakin günəşli olmağına baxmayaraq şaxtalıdır və buna baxmayaraq aksiya iştirakçıları toplanış yerindədirlər və onlar 35-ci gündə də aksiyanı davam etdirəcəyini bildirirlər.